Sentyabrın 4-ü saat 07:20-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı Çorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yerlicə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan atəş etdi. Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Bundan başqa, sentyabrın 4-ü saat 09:50-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dəvəli rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini də atıcı silahlardan atəş etdi. Ordumuzun bölmələri cavab tədbirləri görüb. Sentyabrın 4-ü saat 11:20-də Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikası Şəri rayonunun Havuş yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələri Ermənistan Silahlı Qüvvələrinin üzbəüz istiqamətdə yerləşən bölmələr tərəfindən atıcı silahlardan atəş tutulub. Müdafiə Nazirliyi xəbər verir ki, ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə də cavab tədbirləri görülüb. Bundan başqa, Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində fəaliyyət göstərən qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Xocavənd rayonu istiqamətində yerləşən mövqələrinə yaxınlaşmaq məqsədi ilə yeni səngər yolları qazmağa cəhd göstəriblər. Ordumuzun bölmələri tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan qazıntı işləri dərhal dayandırılıb.